İskəndərnamə. Dastanın xülasəsi və İskəndərin cahangirlik tarixi. Mən elə başladım bu şux dastanı, coşdurar sazımın səsi dünyanı. Ən doğru sözlər ki, oyadır maraq, tarixdən onları bir-bir alaraq düzdüm dastanıma əsər yarattım. Ağla sığmayanı büsbütün attım. Dastanı düzərkən fikrim açıqdı, söz səlis olsa da yol dolaşıqdı. İskəndər haqqında heç bir əsərdə məlumat görmədim yığcam bir yerdə. Ən qədim tarixi əsərlərdən mən, Yahudi, Nəsranı, pəhləvlərdən ən incə sözləri əlimə saldım, qabığı ataraq məğzini aldım. Müxtəlif dillərdən yığdım çox sözlər, bunlardan düzdüm yazdığım əsər. Şeirimdən atsaydım bəzəkli donu, azacıq zəhmətlə yazsaydım onu, bu böyük Fatihin sərgüzəştindən bir vərək yazmaqla bitirərdim mən. Dünyanı dolaşan böyük İskəndər yorulmaq bilmədən edirdi səfər. Dünyayı dolaşıb dört yanı gəzdi, bilmədiyi mülkü fəth eyləməzdi. Hansı bir dövlətə verdi nəhayət, çəyan adətinə göstərdi hörmət. Sildi surişləri köhnə dünyadan, taxt aldı, tac aldı qoca daradan. Ömründən keçərkən tam 20 il, şahlığa ucaldan vurdurdu təbil. 27-yə çatınca yaşı, peyğəmbər olaraq ucaldı başı. İskəndər o gün ki peyğəmbər oldu, onun tarixinə naxış vuruldu. Dinə yol göstərən bir hikmət oldu, dünyada mübarək bir dövlət oldu. Dünyanı gəzərkən döndü hər yana, elədi çox böyük şəhərlər bina. Hinddən başlayaraq Yunana qədər hər yerdə tikdirdi böyük şəhərlər. Dərbəndi deyirlər İskəndər qurdu. Əqli ilə o şəhrə böyük səd vurdu. Çox bina salmışdır bunlardan başqa onları saymaqla çatmaz ki başa. Birisi uzanmış şimali qütbə, biri bir kök uzanıb getmiş cənubə. İskəndər hər yerə atını çatdı. O yerlər şənləndi, səadət tapdı. Dağlara, çöllərə tapdı min çarə. Ölümün əlində qaldı biçarə. Qələmə gərəkdir elə söz almaq, şuurdan ağıldan olmasın uzaq. Parlaq inci kimi düzülən sözlər, ağla sığmaz ata yalana bənzər. Doğruya azacıq bənzəyən yalan, yaxşıdır yalana bənzər doğruda. Dastanın başlanğıcı. Yunan ölkəsinin padişahlarından vardı bir gənc dövlət, böyük hökmran. Şöhrətli şah idi, adı Feylaqus. İtayət edərdi ona Rum və Rus. Yunanistan idi onun məskəni, Makedoniya idi doğma vətəni. Qanunlar qoyardı yeni və parlaq. Ulu babası idi Eys ibn İshaq. Ədalət o qədər yaxınmış ona, qurtları bağlarmış qoyun buduna. Zülmün boğazını elə sıxmışdı, dara həsrətinə rəqib çıxmışdı. Üstün olmaq üçün qılıncı, tacı bir elçi göndərdi, alsın xəracı. Ağıl sahibi idi Rumla hökmran. Xəracı göndərdi, olmadı düşman. Bəxişlər göndərdi böyük dərbara, düşmənlik yolundan əl çəkdi dara. İskəndər başlarkən fəthə hər yeri, döndü birdən-birə çərxin işləri. Daraya nə dövlət qoydu, nə dövran, süngüsü keçirdi çaxmaq daşından. Bu dastan haqqında rəvayət çoxdur, hər kəsi dinlərəm, inadım yoxdur. Feylaqus qəsrində bir gözəl varmış, bəzəkli gəlin tək azad yaşarmış. Rum şahı vurulmuş ay yüzlü qıza, dilinin əzbəri parlaq ulduza. Keçdi bu vəqədən 9 ay ancaq, ananın bətnində tərpəndi uşaq. Padişah əmr etdi ki, münəccimlər baxıb ulduzlara versinlər xəbər. Bir xəbər versinlər bu gizlinişdən, rahatlıq versinlər bu tərpənişdən. Bilikli münəccim başladı işə, baxdılar fələkdə olan cərdişə. Taliyi göründü nurdan da parlaq. Nə deyim,
O yaman gözlərdən iraq, belə xoş fəal ilə dünyaya gəldi. O bağda belə bir fidan yüksəldi. O sərvin budağı bəsləndi nazla, turas tək səkərək səsləndi nazla. Meydan axtarırdı beşikdə içən, yəhərə atıldı öz beşiyindən. Dayədən istədi ox ilə çaman, çağızı ipəyi hey aldı nişan. Böyüdü, öyrəndi qılınç vurmağı, qızmış aslanlara qarşı durmağı. At minmək zövqündən ləzzət alınca, düşdü şəhriyalıq, şahlıq dalınca. Tərcümə edən Abdullah Şaiq.